Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz, sevgili Neftçaz aşiqləri. Türk Hava Yolları Futbol Mərkəzindən canlı reportaja başlayırıq. 16 Fatih Əsgərzadə və 19 Ömər Bari Paşa maç başladı. Uğurlar arzuluyuruq komandamıza. Bu dəqiqələrdə zirəlilər. Hesabı açmağa çalışırlar. Elşən Nəsirov yenə yumruqlayır. Qapıya doğru zərbə blok vaxtında gəldi. Elşən Nəsirov komandasını real qoldan xilas eləyir. Mərkəzi ötürmə. Müdafiənin arxasına bir pas. Elşən Nəsirov qapısını tərk eləyir və top qapıdan keçdi. Müdafiənin arxasına ötürmə və Elşən Nəsirov rəqibini qabaqlamağa çalışdı da buna müəssər olmadı və yekunda top qapımızdan keçir. Ruhdan düşmək olmaz təbii ki hələ. 19-cu dəqiqədə Əhliman Süleymanzadə zirəni hesabda önə keçirir. İrəli ötürmə və qapı doğru növbəti zərbə. Bu nə idi belə? Qonaqlar qolu vurdular və ondan sonra ilk hücumdaca növbəti topu qapımıza göndərdilər. Emil Usubov hesabı 0-2 eləyir. Artıq Abdullayev irəli ötürmə. Görək bu hücumdan bir nəticə hasil edə biləcəkmi? Oyundan kənar vəziyyət varmı? Qapıya doğru zərbə və oyundan kənar vəziyyət bəli. Episodun təkrarını izləyirik. Burada oyundan kənar vəziyyət. Az da olsa Ömər Bani Paşa idi. İndi ötürmə keçdi. Əsgərzadə qapıya doğru zərbə və top qapıdan. Süsü qeyd eləmək lazımdır. Zərbə zamanı komandasını Murad Qurbanov. Top yenidən komandamıza keçdi. Mərkəzi ötürmə. Bir dəqiq zərbə tələb olunur. Qapıya doğru zərbə və rəqib qapçı qaytarır topu. Vüsal Kərimov yerdə qaldı. Hakim davam işarəsi verir. Lakin oyunun baş hakimi oyunun davam etdirilməsini tələb edir. Vüsal Kərimov bir qədər əvvəl hakimdən penalti tələb edirdi. Baxırıq episodun təkrarına. Elnur Abdullayevin zərbəsi və daha sonra Vüsal topu ələ keçirdi. Burada sürüşmə fəndi ilə onun qarşısını kəsdilər. Penalti tələbi var idi. Amma Elnur Muradov da Elvin Vəliyev. Zərbə zərbəsi yerinə yetirdi. Birbaşa qapıya zərbə. Top qapının az fərqli üstündən keçdi. Təhlükəli idi. Hər şeyi düzgün eləmişdi burada. Bir qədər top. Və indi qapıya doğru zərbə. Qapı boşdur. Zərbə indirmək lazımdır. Bir dəqiq zərbə tələb olunurdu. Təəssüf. Hücum davam edir. Uzaq məsafədən zərbə bu dəfə yaxşı alınmadı. Gecikmişdi. Topa çıxmağa baxırıq. Bəli, burada. Fərqan Şükürov topa gecikdi. Burada top ayağa oturmadı. Boş qalmışdı qapı. Qonaqların lehinə. Və beləliklə Elnur Muradov ilk hissəni başa vurur. Emil Usubov 21-ci dəqiqədə ikinci topu vurmuşdu. İndi təhlükəli hücum və top qapı dirəyindən qayıdır. Emil Usubov da yerdə qalıb. Emil Usubov 21-ci dəqiqədə ikinci topu vurmuşdu. Və çox yaxın idi dubla. Əhliman Süleymanzadə. Bu dəfə sol tərəfdən küncdən zərbə yerinə yetirir. Qonaqlar ötürmə. Qapıya doğru zərbə və top az fərqlə yandan keçdi. Baxırıq təkrara və Fərid Cabbarlı kapitan. Sağ cinaha ötürmə vermək lazımdır. Yaxşı ötürmə. Cərmə meydançasını ötürmə. Zərbə və top qapıdan keçmir. Bu dəfə daha təhlükəli idi. Fatih Əsgərzadə topu rəqib qapıdan ötürmə və qapçı qaytarır. Bir dəqiq zərbə tələb olunurdu. Əllə oyuna işarə var. Amma hakim oyunun davam etdirilməsi tələb edir. Əks hücum zirə üçün.
Ötürmə, qapı doğru zərbə və hesab 0-3 olur. Əsif, demək olar ki, qarşılaşmanın taliyi həll olundu. Sirənin daha bir təhlükəli həmləsi və qapçımız Elşən Nəsirov buradan xilas edir. Yaxşı, hücum qurdular. Mövsüm Hüseynov və beləliklə Elnur Muradov qarşılaşmanı başa vurur. Zirəni yarım finala vəsifə qazanmağa münasibəti ilə təbrik edirik. Komandamıza da növbəti mövsümdə uğurlar və bu mövsümə görə də